Abbasov Cavanşir, İmanquluoğlu, Saatlı rayon, Dədə Qorqud kənd sakiniyəm. Ehtiyatlı olan hərbi qulluqçuyam mən. 12 il 5 ay 21 gün Müdafiə Nazirliyinə məxsus olan insali hərbi hissələrdə, döyüş bölgələrdə gizir kimi tağım komandiri vəzifəsində, tankonun muavini vəzifəsində xidmət etmişəm. Buna baxmayaraq mən 12 il xidmətimlə bağlı mən pensiya təqaüdü bu dövlətdən ala bilmirəm. Əlavə də xidmətin dövründə mən kəskin bronxit ortaq dərəcə xəstəliyi almışam. Bunu təsdiq edən Müdafiə Nazirliyinin Mərkəzi Hərbi Həkim Komissiyası öz ekspertizan çeynbəndini təsdiq etmişdilər. Kompensasiya ala bilməmişəm, əlilli klinikamı ala bilməmişəm. Bununla bağlı mən Azərbaycan Respublikasının sevimli prezidenti İlham Əliyevə, vitse prezident Mehriban xanım Əliyevaya və sözü qədər bütün Azərbaycan nazir və deputatlarına 5 il müddətində mənim əziz Azərbaycan xalqım, əziz prezidentimiz müraciət yazdı, rəsmi şəkildə müraciət etməyimə baxmayaraq heç bir köməklik olunmamışdır. Mən hal-hazırda acından, zibil qabından çörək yığıb yeyirəm Qurana, Peyğəmbərə and olsun, onun bunu papağın, paltarın geyinləm. Nə bilim, azıncaqlı vəziyyətdə yaşamam baxmayaraq, mən özüm də asma xəstəsiyəm, kəskin bronxitdə gecə hal-hazırda asma xəstəsiyəm, məndə alergikdir, boğulmadır, tutmalar ilədir, mənim yaşayışım hormondan, yəni dərmanlardan asılı vəziyyətdədir, sirtit dərmanından mən istifadə edirəm, bunun da qiyməti 40-50 manat arasında dəyişir qiyməti, almağa imkanım yoxdur, bir qəpik mənim pulum yoxdur, mənim əziz xalqım, millətim, prezidentimiz. Bununla bağlı mən acıqla bağlı mən müvəqqəti olaraq Saturanın icra başçısı Sıraqəddin Cabbarovdan müvəqqəti çörək pulu istədim. 2017-ci il tarixi o isə məni Saturan polis şöbəsində 5 saat müddətində saxlatdırdı ki, məni dəlad verib, məni Maşdağa dəlixanasına göndərtdirsin ki, məni orada həkim vasitəsilə iynə vurub öldürtdürsün ki, mən onun bu sözü qədər iç üzlərini aça bilməyim deyə. Mən polis şöbəsində 5 saat qaldıqdan sonra bunların fikirlərini dəyişdilər. Məni oradan çıxdım, gəldim bu mal tövləsinə oxşayan bu evimə. Hal-hazırda pis gündə yenə yaşayıram. Qurana and olsun, onunla bundan mən çörək polis deyirəm. Olanda olmayan da zibil qabından da çörək yığıb yeyirəm. Allaha min şükür ki, onun qiyməti 30 manata olandan bəri daha zibil qabına da çörək atan yoxdur. Şükür Allaha, şükür bu günümüzə. Yəni, pis gündəyəm, özüm xəstəyəm, müalicəmi də elətdirə bilmirəm. Mən Saatdıranın xəstəxanasına gedib yatıb müalicə elətdirmədən qorxuram ki, Sıraqəddin Cabbarov Əliyevadan bala kişi oğlunun vasitəsilə məndən qisas almaq üçün mənə iynə vurub öldürtdürər. Bu nöqtəyi nəzərdə mən Saatdıra heç bir şəxsə inamım yoxdur və inancım da qalmayıb. Mənim evladlarım və ailəm, 3 dənə az yaşlı qız evladlarım məhkəmə, Saatdıran məhkəməsinin 2015-ci keçirilən bəzi müvafiq əmirlərini ayrılsalar da mən onlara aliment verməkdə borcluyam. 10.000 manat yaxın mənim alimentim var. Saatlıq məhkəməsinin icrası, icra məmuru Həsən Novruzov məni dəvət elədi. Mənə 10.000 manatı gətirib verməsin dedi, səni 7-8 il müddətinə azadlıqdan məhrum edəcək dedi. Həsən Novruzov mənə ki, eləməsin səni 7-8 azadı məhrum edəcək dedi. Dedim ki, bunu mənə icra başçı Sıraqəddin Cabbarov məhkəmə vasitəsilə göstəriş gətirdi ki, yəni məni belə tutmağa bilər. Cəhd edirlər mənim əziz Azərbaycan xalqım. Mən acından dilənsəm də, mən də acam, balalarım da acdı. Pis vəziyyətdə, acancılı vəziyyətdə yaşayırıq. Hal-hazırda da araşdıra bilərsiniz. Mən də məcburam ki, əlimə ağ bayraq götürüm, keçim Ermənistanın, o zəif yolu tapım, keçim Ermənistanın Paşinyanla mən çörək pul istəyim, gətirin balalarımı da dolanım, özüm də dolanım, ac qalmayaq. Yəni, bunların hamısı Sıraqəddin Cabbarovla və kəndin bələdiyyə sədri Rəşilov Nazim Sahiboğlu, kəndin icra məmuru Alışlı Elazarovludur, bu işləri mənə qəsdən və bilərəkdən bu yola vadar edirlər. Əlavəm olaraq onu da qeyd edirəm ki, möhtərəm prezident, möhtərəm vitse prezident, nazir və deputatlarımız. Onu da qeyd edirəm ki, mənim Ermənistana əlimi ağ bayraq götürüb keçib çörək istəməyimi, səfil həyatımı yaşamam səbəbkarı, Qurana, Peyğəmbərə and olsun. Saturan icra başçı Sıraqəddin Cabbarov, bir Dədə Qorqud kəndinin, Saturan Dədə Qorqud kəndinin bələdiyyə sədri Rəşilov Nazim sahiboğludur. İki, kəndin icra məmuru Alışlı Elazarovludur və da üç, bunlar hamısı Sıraqəddin Cabbarovla əlbirdilər. Sıraqəddin Cabbarov bunları örgədir ki, bunun zəif nöqtəsini tapın, bunu alimenti bahanə gətirək, bunu həbs edək.
məni həbs etsinə və mənə əlavə də onu yenə qeyd edirəm ki, məni Satıran məhkəməsinin icra məmurlu Həsən Novruzov da bunların sözünü deyib. Satır rayonu məhkəməsinin icra məmuru Həsən Novruzov da məni bezdirib, bıxırtdə yığıb ki, get 10.000 manatı mart ayının 7-sinə qədər gətirməsin, səni 7-8 azadlıqdan məhrum edəcək. Məni də dedi, məcbur eləyirlər. Onu da məcbur edən Satıran icra Bakı Sıra Qəddin Cabbarovdur. Kəndimizin bələdiyyə sədri Rəşidov Nazim sahib oğludur. Kəndimizin icra məmuru Alışlı Elaz Zahar oğludur. Onlara o cür göstəriş verirlər ki, bunu həbs eləyək, bunu həbsxanada iynə vurdurdur, həkim vasitəsi öldürək, bizim iç üzlərimizi aça bilməsin, bizim bununla da izi batıraq. Mən də ona sual verərim ki, mən çörək pulunu harada tapmıram, dilənirəm. Mən balalarıma, mən də istəyirəm ki, mənim ailəm, uşağım yaxşı yersin, yaşasın. Ey mənim cənab prezidentimiz, Azərbaycan xalqımız. Mən bunu haradan tapım gətirim, deyirim, mənim adiyyəti yoxdur, bizə göstəriş, qurum vasitələr belə verilib bizə. Qurum vasitələrin biz məcburuq ya səni həbs eləməliyik ya da 10.000 manatı mart ayının 7-si 2019-cu il tarixdə gətirməlisən. Gətirməsin səni 7-8 məhv edəcək. Bundan beləsi də icra məmuru bunu Həsən Novruzov deyir. Ondan o anasını mənlik döyür. Bu nöqtəyi nəzərdən də cənab prezidentimiz və bizim sevimli Azərbaycan xalqımız və özünə hörmət edən bəzi nazirlər. Bunu bilin ki, mən Ermənistanda keçsəm, Əl-Mağbariki keçsəm, Mən ora keçəndən sonra sizə orada mesaj göndərsəm, bilin ki, mən öz başına keçməmişəm. Məni bu yollara vadar edən məhkəmənin icra məmuru Həsən Novruzovdur. Satıranın icra başçısı Sıra Qəddin Cabbarovdur. Satıranın Dədə Qorqud kəndinin bələdiyyə sədri Rəşidov Nazim sahib oğludur. Kəndin icra məmuru Alışlı Elay Zahar oğludur. Mənim sevimli Azərbaycan xalqım, mənim sevimli prezidentimiz İlham Əliyev. Mən sizə inanıram ki, güvənirəm ki, siz bunların hamısını həbs eləyəsiniz, əzizlərim, bunlar hamısı həbs olunmalıdır. Allaha quran, hamısı Satıranın büdcəsin, Sıra Qəddin Cabbarov yer dağıdıb, indi onların üstü mən açmışam deyini, mənlə onlar prinsip aparıb. Əlavəm olaraq, onu da qeyd edim ki, cənab birdir. Satıranın Dədə Qorqud kəndi xəstəxana təzə açılan vaxtı Heydər Əliyevinin Qurşaqdan yuxarı heykəli var idi, onu da Rəşidov Nazim sahib oğlu söktürüb şaqa kolletini atdırıb, yaxud ana kolletini atıb, hara atıbsa özü də bilmir, itirib indi boynunu almır cənab prezident. Rəşidov Nazim sahib oğluna deyirəm ki, mən cənab prezidentin müradəmini deyir, cənab prezidentinə demirsən, kimə deyirsən, elə də Satıran icra başçı Sıra Qəddin Cabbar da həmizdir, deyir, sənin güvəndiyin dağların başına artıq çiskin yağış yağır deyirəm. Deyir, sən güvəndiyin dağların başında artıq çiskin yağış, dalıcanda dedi, daş yağacaq, yağış əvəzində daş yağacaq göydəm. Sən dedi, onlara inanma qına, mən də ona qədər sizə inanıram. Deyir, balıq hətta başdan iyilənər, dedi. Deyir, balıq bala başdan iyilənər, sənin yazdığın rəsmi ərzələr prezident baxmır, cavab vermir. Bu qaydada cənab prezident, bizləri belə də inandırırlar, biz də ona qədər... Azərbaycana bağlı icra başçılarının göstərişi ilə Azərbaycan xalqı sizlərə ünvanına üzr istəyirəm. Bağışlayın, küçə söhbətlərində sizi tənqid və təhqir atəşlərinə məruz tuturlar. Diqqətinə qoyun, sağ ol cənab prezident, Azərbaycan xalqı. Mən sizdən hamınızdan köməklik istəyirəm. Xahiş edirəm, məni köməklik edir ki, mən də acından ac qalmayım, balalarım da ac qalmasın.